Bizim iki avladım var. Senin damadın var orada uçaklara pul göndermiş. Herden bakıram neyinin yazıldı. Uçaklı bakıp gönder. Yok. Bugün Azerbaycan'ın halk artisti, gülüş ustası, herkesin sevimlisi Arif Quliyevin vəfat etdiyi gündür. 1950-ci ildə dünyaya göz açan aktyor, 1965-ci ildə Bakı Mədəni Maarif Texnikumunun dram və kino aktyoru rol fakültəsinə daxil olur. 3 il sonra öz istəyi ilə Mingəçevir Dövlət Dram Teatrına təyinatla işləməyə göndərilən sənətkar, 1973-cü ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun musiqili komediya aktyoru rol fakültəsində təhsilini davam etdirir. Bir müddət sonra isə musiqili komediya teatrına aktyor truppasına dəvət alır. Bəs də, sən də, sən də zarafatdan başlam sana. Mənim ürəyimdən qara qanlar axır. Niyə? Bu qazın düşmənləri peyda olub. Necə? Göz verin buna, işıq vermirlər. Kəsmək istəyirlər. Arif Quliyev müxtəlif səbkili və fərqli xarakterli obrazlar yaradıb ki, həmin obrazlar böyükdən kiçiyə hər kəsin yaddaşına əbədi həkk olunub. Teatr səhnəsində ifa etdiyi Şərbətəli, Mürsəl, İbişov, Dursun kimi personajlar aktyorun komediya janrında yaratdığı uğurlu rolların bir qismidir. Komediya aktyorunun yaradıcılığında Azərbaycan Dövlət Televiziyası da geniş yer tutur. Onun Şans, Bığ Əhvalatı, Qaynana, Evləri Köndələn Yar və başqa teletamaşılarda oynadığı rollar tamaşaçıların dərin rəğbətini qazanıb. Bununla bərabər, Azərbaycan Film Kino Studiyasının istehsalı olan Bəyin Uğurlanması, Bəxt Üzüyü, Yaramaz, O Dünyadan Salam, Mənim Ağ Şəhərim, Alma Almaya bənzər kimi bədii filmlərdə peşəkarlıqla oynadığı rollar aktyorun yaradıcılıq qabiliyyətinin zənginliyini bir daha təsdiq edir. Hər insanın ömrünün hissələrini təşkil edən illər əlbəttə unudulmaz olur, yadda qalan olur və ağırlı, acılı olmasına baxmayaraq, keşməkeşli, əziyyətli olmasına baxmayaraq, deyimli, sözlü, söhbətli, sözsüz olmasına baxmayaraq unudulmazdır. Mən deyərdim ki, həm teatr sənəti, həm musiqi, həm yəni incə sənəti götürəm. Həm müğənni, həm şair, həm dramaturg. Bu sənətlərin ümumiyyətlə özü insanın varlığı ilə dünyaya gəlməlidir. Salam, salam! Hara qaçırsan? Gəl, gəl, gəl!